Qardaş yumruğu Azərbaycan-Türkiyə birgə hərbi təlimləri məlum dairələrə hansı mesajlar ünvanladı? Türk ordusu tək özü deyil, orada həmçinin bizim ordu da var. Bizim ordu isə tək özü deyil. O cümlədən orada Türk ordusu da var. Azərbaycan və Türkiyə hərbi güclərini bugün vahid platformada nümayiş etdirir. Su təyinatlı qruplar ya piyadalar xüsusi relifli ərazidə zirehli texnikalarla birgə düşmən mövqələrini məhv edirlər. Bu Türkiyə-Azərbaycan birliyinin növbəti təzahürüdür. Yaşasın Türkiyə-Azərbaycan qardaşları. İki qardaşın bunu gerçekleştirmiş olması inanıyorum ki sizlerin çok daha güçlenmesine vesile olacaktır. İran, sənə nə olur? Azərbaycana qarşı aqressiyanın kökündə nə dayanır? Post-münaqişə dövründə açıq düşmənçilik və informasiya savaşı niyə şiddətlənir? İran Türk dünyasına qarşı mübarizədə Ermənistanın ən yaxın müttəfiqidir. Saqqal altından İslam'a zərbə vuran Tehranın Ermənistana müasir raket sistemləri bəxşişinin şok gizlinləri nədən ibarətdir? İran pas rejimi Qarabağa ermənilərə yardımcı olur, dolaylı yollarla. Biz bilirdik bunları, bu bilgiler bizim əlimizə çatırdı. Maşınlar amadədir ki, gedir Ermənistana kömək. Nəyin kimidir bu? Aparıcı mövqe və artan tranzit yük taşımalarını qarşılamaq üçün Azərbaycan hansı adekvat addımlar atır? Biz hər il bir neçə tanker, quru gəmisi, roro gəmisi, bara inşa edə bilirik. Qəzərin canlı əfsanəsi Xoşbəxt Yusifzadənin adına yeni tanker nəyi rəmzləşdirir? Sizin adınıza bu gəminin olması, bu hesab edirəm ki, çox ədalətlidir. Dənizdə mənim adıma gəmi olsun, vallahi bunu heç yatıb yuxuda da görə bilməzdim. Ukrayna savaşının faciə miqyası niyə genişlənir? Bizim qanuni tələblərimizin yerinə yetirilməsinə dair təklif olarsa, biz danışıqlara hazırıq. Avropa İttifaqı Qərbi Balkanlar Samitində sonuncular qarşısında hansı tələb qoyuldu? Siz qərar verməlisiniz ki, hansı tərəfdəsiniz? Bu və digər hadisələrin şərhi həftə verilişində.